İraqın paytaxtı Bağdad şəhərindəki bazarda ardıcıl iki partlayış törədilib. Hadisə nəticəsində 13 nəfər ölüb 30 nəfər yaralanıb. Rəsmilər hücumun iki kamikaz tərəfindən törədildiyini bildiriblər. Onlar geyim mağazası qarşısında üzərlərində olan partlayıcını işə salıblar. Qeyd edək ki, bu Bağdadda 2018-ci ilin yanvar ayından sonra törədilən çox sayda insanın ölümünə səbəb olan ilk partlayışdır. Hücuma görə heç kim məsuliyyəti öz üzərinə götürməyib.